Yaşad Fondunun təşəbbüsü ilə Azərbaycana gələn İsrailli həkimlər tərəfindən müayinə və müalicələr başa çatıb. 8 gün ərzində İsrailli həkimlər 141 qazimizi müayinə ediblər. Onlardan 31-i əməliyyat olunub, 58-inə protez göz taxılıb. İkinci Qarabağ Vətən Müharibəsi dövründə oktyabrın 7-si düşmən tərəfindən atılmış mərmilə partlayış nəticəsində gözümdən yaralanmışdım. Martın 2-si mənə uğurlu bir əməliyyat keçirdilər. Yeni bir protez göz koydular. Rayonda yaralanmışam, noyabrın 1-i. Müdamiyyat qəlpəsindən yaralanmışam. Bir gözüm amputasiya olunub. Əvvəlki vəziyyətim xoşa gəlmədir. Gözüm olmamağı, sifətimin sol tərəfində sümüklərin çox sayda qırılmağı, kimlərin sayəsində ayaq üstəyik, ən azı bu vəziyyətəyik. Sadəcə olaraq indi göz olmamağı bu, ondan barışırıq. İndi proteza taxdılar, var olsunlar millətimiz, dövlətimiz. Əsas odur ki, yəni zəfər bizim olub, qalibiyyət bizim olub. Bu günümüzə şükür. Şərəfli döyüşlərdə mən də iştirak eləmişəm. Bizi Qovşan istiqamətində döyüşmüşəm. Çox sağ olsun bizim ölkə başçımız ki, bizə belə bir şərait yaratdı. Azərbaycan oğlanları özünü göstərdi. Göz qapağım dağıldığına görə İsraildən gələn həkimlər göz qapağı qoyub və süni göz qoyacaqlar inşallah. Füzuldən başlayaraq Şuşa tərəfdən döyüşlərin heç bir hamısında iştirak eləmişəm. Axırda Şuşada minə qəlpəsində yaralanmışam. Gözümün birini itirmişəm. Göz qapağımın altı dağılmışdı deyə İsraildən gələn həkimlərim sağ olsunlar əməliyyat elədilər. Əməliyyat Şuşalar yaxşı keçdi. Şuşalarçın kaldır yolunun üstündə yüksəldə yaralandım. Üzümün sağ yüz nayasında və gözümdən zədə almışam. 4-cü əməliyyatımdır. Yaşad Fondunun rəhbərliyi altında xaricdən İsraildən gələn həkimlərlə və bizim həkimlərlə birgə əməliyyat keçirildi. Hər şey yaxşıdır, normaldır. Məndə sağ göz zədə alıb, tam çıxarılıb, protez göz taxılacaq. Normaldır hər şey. Xatırladaq ki, İsraildən Azərbaycana tibbi humanitar yardım məqsədi ilə oftalmoloqlardan ibarət nümayəndə heyəti Yaşad Fondunun təşəbbüsü, İsrailin Azərbaycandakı səfirliyi və akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzinin təşkilatı dəstəyi ilə gəlib. Vətən müharibəsində yaralanmış qazilərimizin oftalmoloji, cərrahi və tibbi müalicəsi məqsədi ilə humanitar yardım çərçivəsində ölkəmizə gələn həkim heyəti 8 mütəxəssisdən ibarətdir. Döyüşlərdə xəsarət almış əsgərlərə kömək məqsədi ilə İsraildən Bakıya gələn nümayəndə heyətinin üzvüyəm. Mən protezistəm. İşim tam olaraq döyüşdə gözünü itirmiş hərbçilərə uyğun şəkildə göz yerləşdirməkdir. Bugünə kimi qrafikimiz çox sıx olub. Gün ərzində 8-12 protez hazırladığımız hallar olub. Hələ ki, hər şey yaxşıdır və öz qaydasında plana uyğun gedir. Təbii ki, bütün yaralılar hamı kimi görünmək istəyir və özlərini narahat hiss edirlər. Mən onların istəklərini yerinə yetirdiyim üçün şadam. Bugünə kimi artıq 40-a yaxın protez göz yerləşdirilib. Bəzilərinə 2 protez göz qoyulub. Yaşad fonduna müraciət etmək və fondun fəaliyyəti ilə tanış olmaq üçün yaşad.gov.az portalı istifadədədir.